İctimai fəal Bayram Məmmədovun Türkiyədə vəfat etdiyi haqqında məlumat yayılıb. Onun cəsədinin dənizdən çıxarıldığı bildirilir. Bayramın cəsədinin tapılması xəbərini dostları polisdən alıblar. Dostları deyir ki, mayın 2-sindən etibarən İctimai fəaldan xəbər ala bilməyiblər. Onun harada olması haqqında məlumatları olmayıb. Axtarış üçün polisə müraciət etdikdə isə onun ölüm xəbərini alıblar. Bayram Məmmədovun hansı şəraitə dənizə düşdüyü hələ məlum deyil. Onun cəsədinə də yaxınları tərəfindən baxış keçirilməyib. Yalnız cəsədin fotosu polis tərəfindən dostlarına göndərilib, Bayram Məmmədov olduğu aydınlaşıb. Bayram Məmmədov Qiyas İbrahimlə birlikdə 2016-cı ilin mayın 10-unda keçmiş Prezident Heydər Əliyevin heykəlinə Qul Bayramınız mübarək sözləri yazdıqdan sonra həbs olunub. Rəsmi olaraq gənclər narkotik vasitələrin dövriyyəsi ittihamı ilə Bakı Ağır Cinayətlər Məhkəməsi qarşısına çıxarılmışdılar. Onlar 2019-cu ilin martında İlham Əliyevin imzaladığı əfsərəncamı ilə azadlığa çıxıblar. Bayram Məmmədov bir müddət idi ki, Türkiyədə yaşayırdı.